Bugün NZS qəsəbəsi, Xətai rayonu NZS qəsəbəsi qalan dibi deyilir. Boru partlayıb, su boş yerə axır. Həyətlərə doğrusu. Burası su. Bunlara gerek değil, muhtalıydı. Değil, değil, değil. Azərsuya zəng eləmək lazımdır. İstənilərdə zəng eləmək lazımdır. Gez gəldi, tez gəldi, zəng eləmək lazımdır. Bunun gələn zəng bu sözünə bəlkə də gələrdilər yəni. Bu su boş yerə axır. Hörümçək doğru deyə su bu, hörümçək doğru. Ama yukarıda boru partladı, o için su gelip hayatlara doğru. Böyle boş yere axır. Sakinler özleri üzerinde işleyirler. Ne vaxt düzeli bilinmir. Bu böylece axır həyətlərə doğru olur buradan. Nə şuruqdur, çivdir. Yox, kəsmə bir şeyləri də olmalı. Ha, buradan həyətlərə doğru baş. Pasanı gedir oradan. İllər doğru.